Salam, Bernaşonun belə bir fikri vardı. Qadınlar uşaq kimidirlər, yox deməyi sevər. Kişilər də uşaq kimi bunu ciddi qəbul edər. Qadınları başa düşmək həqiqətən də biz kişilər üçün çox çətindir. Ən yaxşısı günə kişi klubuna baxmaqla başlayın. Mən bunu idmanda işlədim. Gündə bir dəfə hamımız yeməliyik. Elə bilirsiniz, kişi olmaq asandır. Biz qadınlar bir əlində telefon, bir əlində pomada. Daha çox ətirlərdən istifadə olunur. Burun orqanizmin fizioloji kondisioneridir. Valideynlərin təhsil. Klubumuzda sizi yaxşıların yaxşısı idmançılarla görüşdürürük. Bugünkü qonağımız Azərbaycanda qaydası döyüş deyiləndə ilk ağla gələn Bəxtiyar Abbasovdur. Gün, 2 gündə nəyə əldə eləmişəm, hamısı bu idman sahəsində qazanmışam. Gənə doğulsam, gənə bir də dünyaya gəlsəm, belə bir şey var. Gənə idmanı seçərəm, idmanla məşğul olaram. Bilmirəm bu nədir. Başa düşə bilmirəm ki, yəni, nə deməkdir. Yəni, mənim canımda yəni, idmana həvəsim böyüdür, yəni, hədsiz dərəcədir. Yəni, ümumiyyətcə, bizim ailədə yəni, idmana böyük həvəs var. Bəli, bugünkü günə mənim oğlum var, Abbasov Mehdi. Allah bütün cəmi balları saxlasın. Yarışlarda birinci yer tutur. Cudo, hal-hazırda cudo idmanları ilə məşğuldur. Mən onun, inşallah, yəni, yaxşı nəticələr gözləyirəm. Ağla gəlməyə nəticə istəyirəm onunla. Bəli, mən düzdür, döyüş növünə qoymuram. Çünki bu çox əziyyətlidir. Amma özüm cüdo idman növünə məşğul olmuşam. Onu da qoymuşam cüdo idman növünə. Bir iki gündə inşallah yaxşı ki, yaxşı olar ki, sevindirər bizi. Hələ ki, istəyirəm ki, döyüşün, nə qədər ki, canımda su var, hələ ki, vuruşmaq istəyirəm. Anam gəlində deyir ki, bırax, idman, əzi idmandır, çətin idmandır. Yəni, nə qədər deyir mənə, amma olmur axı bıraxmaq olmur. İndi o qadındır, anadır. Deyir, o valideyn olanda bilirsən övladın qədrini. Həqiqətən də yaxşı idmandır, maraqlı idmandır. Yəni, biraz ürəyi olan adam üçün yəni, həqiqətən də yaxşıdır. Çünki yerdə vırırlar, yuxarıda vırırlar, güləşirsən. Nəfəs də digər idman növlərindən fərqlidir. Yəni, nəfəs almaqları. Yorulursan düzdür, çəki salırsan, edirsən, biraz insanda əziyyətlər olur. Amma İnanın ki, onlar, yəni onun idmansı bilər də, onlar şirin əziyyətdir. Bir müddət keçir, görürsən ki, o olma olurlar. Bir də ki, yarışa çıxmaq, hamı bugünkü gündə baxır, deyir ki, yarış asandır. Yarışa çıxmaq asandır, bəli. Yarışa hazırlıq proses çətindir. Yarış nədir ki, bir gün ərzində olur, gelir. Amma yarışa illərlə, aylarla, həftələrlə, günlərlə əziyyət, onlar çətindir. Məşqçilər hamısı istəyər ki, uçsun. İndi olur da,
idmanda olur, idman elə bir şeydir ki, yəni bugünkü gündə döyüşürsənsə, idmana çıxırsansa, uda da bilərsən, uca da bilərsən. Çünki bu idman elədir ki, həmişə, bilirsiniz necədir, mən belə düşünürəm, ürəyin kardiogramiyası görürsünüz necə gəlir, yəni xəttlər belə-belə gəlir. İnsan həmişə daimi belə düz gedə bilməz. İdmançı da elədir. Qalxan günü olur, düşən günü olur, qalxır, düşür, qalxır, düşür. Elə olur ki, formada olursan və yaxud da nəsə, ya uduzan vaxtı, ya sən, ola bilər ki, sən fiziki, texniki hazır olsan, psixi cəhətdən sən hazır ola bilmərsən, ucuzarsan. Ola bilər ki, sən psixi cəhətdən hazır olarsan, texniki cəhətdən sən, fiziki cəhətdən hazır ola bilmərsən. Ona görə ucuza bilərsən. Artıq o, ailəmizin dostudur. Söhbət peşkar göz həkimi, dostumuz Cahid Şahbazovdan gedir. O bugün bizə gözə faydalı qidalardan söhbət açacaq. Uşaqlarımızın həm gözünə, həm də bədəninə faydalı qidalara girdiyimizdə burada doğru bildiyimiz çox yanlışlar var, ya da yanlış bildiyimiz çox doğrular var. Bütün valideynlər, mənə gələn, müraciət edən insanlar uşaqlarımıza balıq yağı verir, deyir, misal üçün, kök suyu içizdirir. Elə uşaq var ki, o kök suyunu içəndə səpkilər yaranır, uşaq əsəbləşir, ağlayır, stres keçirdir. Ana güclə o kök sokunu uşağına içizdirir ki, gözünə faydalıdır. Mənfi görməsini azaldacaq, uşağın görməsini düzəldəcək, eynəyindən qurtulmasına faydalı olacaq. Və yaxud çirinika bilinən bir qara qidə meyvə var, onun həblərini, ekstraktlarını, kisirlərini zorla uşaqlarına içizdirirlər. Balıq yağına heç gəlmək istəmirəm. Elə bilirəm ki, ölkəmizdə bütün uşaqlar balıq yağı içərək böyüyür. Əslində qalsa, tip kanıta dayalı bir bilimdir. Burada sübut olunmamış heç bir şeyin doğru olduğunu deyə bilmərik. Göz üçün faydalı qidalar sadəcə yumurta və yaşıl rəngli səbzə və meyvələrdir ki, ortaya qoyulmuşdur. Əgər biz bizim mədəniyyətimizə və mətbəx mədəniyyətimizə bunu yansıtsaq, bildiyimiz ən uyğun qida küküdür. Bunu həm səhər, həm gün orta, ya da axşam gündə bir dəfə hamımız yeməliyik. Həm sağlamlıq yönündən, həm də gözlərimizin sağlamlığını qorumaq üçün. Bunu mən, ya da mənim professorum, ya da illərdən bəri nənəmin, babamın dediyi bir qida deyil. Bu, müasir elmin gətirdiyi bir şeydir ki, ARES çalışmasının nəticəsində vitamin qruplarının və mineralların miqdarı araşdırıldı. Və nəticədə bəzi vitaminlərin ağciyər xərçənginə, digərlərin isə bağırsaq xərçənginə səbəb verdiyi açıqlanmaqdır. Həblərin içindəki konsentransiyalar azaldıldı. Göz üçün faydalıdır, amma qara ağciyər üçün ziyandır. Və nəticədə lütein maddəsi ortaya çıxarıldı ki, bu lütein maddəsi kənd yumurtasında bol miqdarda var. Yediniz yumurtanın hardan gəldiyinə araşdıraq, kənd yumurtası, içi kəhrəba, tünd rəngində olan yumurtanın lüteinlə zəngindir və görmə mərkəzimizi yaşlılığa qədər qoruyur. Belli 60-70 yaşından sonra görmə mərkəzinin yaşlanması, sarı nöqtə xəstəliyi, makulopatiya dediyimiz bir xəstəlik ortaya
ortaya çıxır ki, Amerikada IMD adında və Avropa populyasiyasının, Amerika populyasiyasının kolluq səbəblərindən ən ilərdə gələnidir. Sözsüz ki, tip inkişaf edir və insan ömrü uzanır, insanlar daha gec vəfat edir və görmə mərkəzinizi aldatmaq olmur, o yaşlanır və görmə mərkəzinin xəstəlikləri ortaya çıxır. Bunları qorumaq üçün uşaq yaşından başlayaraq mütəmadi olaraq hər gün yumurta tüketməyin çox böyük faydası olduğunu bilməliyik. Bu yumurta sarısının lüteindən zəngin olduğu açısından bütün valideynlər balıq yağı, qara gilə və digər vitaminləri verməkdənsə evlatlarında hər gün bir dənə suda pişmiş, qızartılmış ya da kökü formunda bir yumurta mütləq versin. Bunu mən öz təcrübəmdən deyil, tibbi araşdırmalara əsasən bildirirəm. Evlatlarımıza, hətta özümüzə belə kimyəvi üsulla hazırlanmış vitaminləri verməkdənsə sağlam qidalar verməliyik. Toyuq görlüğü insanlar üçün gündə həftədə 3-4 dəfə balıq tüketimi, qoz, fındıq, badam, bənzəri qidaların istifadəsi vacibdir. Çox az ev tapılar ki, o evdə xanımlar dırdır eləməsinlər. Biz də yarı zarafat, yarı gerçək bu reallığı canlandırmaq istədik. Biz kişiləri çox sıxışdırırıq. Ayaq yolunda idim, nə olur? Mən Samir gilə zəng elədim, Aton gilə zəng elədim, Simaşka zəng elədim, Morqa zəng elədim. Bu qədər yerə yığmısan, bir dəfə məni yığmısa? Yox. Bən ondan nə əsas küyü salmısam bunu? O gün də çıxıb efirə demirsən ki, siz elə bilirsiniz qadın olmaq asandır. Elə bilirsiniz kişi olmaq asandır. Bax sən, səhər oyanıb 4 dəqiqəyə əlizi yuyub, saçını darayıb, maşını qızdırıb 7 dəqiqəyə işdə ola bilərsən. Ha! Bəs bu 4 dəqiqənin içində yeməyi bişirən, telefonu tapan, corabı tapan, açarı tapan kimdir? Elə bilirsən ki, getdin işə və iş bitdi, evi yuy, Instagrama bax, mamayla danış, qızlarla qeybət elə, axşamda seç nə geyin. Geyməyə də heç nə yoxdur. Sən elə bilirsən, evdən çıxdım, işə çatdım, ayağımı uzadıb çay içirəm. Evdən çıx, işə çat, ona söz de, buna söz de, ondan söz götür, bundan söz götür. Elə bilirsən, asandır. Müştərini yola ver. Evə gələndə də onu al, bunu al. Hələ ayın axırı onlayn pakupqaları demirəm. 2 ayaqqabı, 1 çanta, 1 şal var. Hə, yoxundur paltar. Mənə bax, qış, yay, eyni formada elə bir şam ağacıyam. Sənin üçün geyinirəm də. Qadın olub, sənin hər axşam pivə içməyinə dözüm. Bütün evdən balıq isi gəlir. Hər yerdən o saçaqlı pendirin isi gəlir. Krivetkandan danışmıram mən. Onlara dözmək var, Dözmək? Bəs mən sən bir-birindən gözəl rəfiqələrə necə dözüm? Elə bil, birə belə yığırsan bağa. Peşman ol ki, sən almışam. Hələ o ekabara. Bir də onu çağırma. Yadında yeni il gecəsi, dekabr ayının 31-i. Qar yağır. Sən qəfildən durduq yerə alça istədin. Mən nə inədim? Getdim o alçanı, tapdım, aldım. Neçəyə? Dənəsi 100 manat. Birincisi, mən yox, uşaq istədim. İkincisi də o həmin Ayka var, ha. Sevgilisindən Maserati istədim. O da ona pay verdi. Daha, maşın istəyirsən, olsan maşın. 07, 5 kraska, 2011. Ara sür, sürə bilirsən sən. Mən sürə bilmirəm. Biz qadınlar bir əlində telefon, bir əlində duş, bir əlində pomada, bir ayağımla rulu tuturam, bir ayağımla da o nə idi aşağıda? Qaz. Ay sağ ol, qazı basıram. Bacarırsınız, gün ərzində mən sənə yazmasam, səni axtarmasam, sənin heç yadva da düşmürəm. Bəlkə mən darıxıram. Bilirəm darıxmağı. Əskəriyə gedəndə də mən görəsən darıxırdın. Qoydum sənə 50 kilo, getdim qayıtdım ki 80 kilo. Stresdəndir də. İndi mən deyim, stresdən neynirdim əskəriyədə? Neynirdin? Əskəriyədə olan əskəriyədə yox. Yaxşı da küsmə. Baxın,
Hərdən belə də olur. Çalışın, siz də olmaz. Sizinlə mən, Diana Babayeva. Və mən Nicat Mütəllimov. Saç düzümümə görə, in studiyaya və makyajıma görə, Kriolan studiyaya təşəkkürümü bildirirəm. Və mənim geyimimə görə Popo mağazasına minnətdaram. Yalan timansları var. Zövqli insanı tamamlayan əsas vasitələrdən biri də onun istifadə etdiyi ətirdir. Ətir qədər heç nə sənin hisslərini oyada bilməz. Ətir insanların danışmadan özlərini ifadə etmələri üçün köməkçi bir vasitədir. Ən çox mən bunu deyərdim. Yəni, hər bir insanın özünə məxsus iyisi, özünə məxsus qoxusu, hər hansısa bir məclisə girərkən özünü danışmadan ifadə etmək istədiyi bir qoxudur ətir. Hərənin bir zövqü var, insanların zövqlərini müəyyən eləmək çətindir. İnsanlar var, bütün ətirlər xoşlayır, insanlar var, sitrus sevirlər. Yəni, baxaraq insanların nəyi sevdiyini bilmək mümkün deyil. Çox adam yağlılığa çox qaçır. Əslində, parfümdə yağlılıq yox. Yəni, qalıcılığı saxlayan parfümün keyfiyyətidir. Onun alındığı yerdir, markadır, haradan gətirilməsidir. Ətri istifadə edən insan ətrin qalıcılığına, şilef deyilən bir şey var ətirdə, yayıcılığına, buna üstünlük verirsə əgər, o ətri istifadə edib bir neçə saat ərzində onun keyfiyyətini tuta bilər. Yəni, yerində o keyfiyyət tutmaq mümkün deyil. Onu 3-4 saat ərzində işlətdiyin ətrin nə olduğunu bilirsin. Ətirlər bir neçə qrupa bölünür. Sitrus ətirlər, biləklər, udlar, daha tünd ətirlər, daha açıq ətirlər. O, istifadəçinin öz zövqünə buraxılmış bir şeydir. Sitrus əslində qış ətri deyil, yay ətridir. Sitrus ətirlərin qalıcılığı digər tünd ətirlərə görə çox azdır. Yəni, fərqi yoxdur, haradan alınır, necə alınır. Sitruslar çox az qalan ətirdir. Qış aylarında daha tünd ətirlərdən istifadə olunur. Daha ud tərkibli ətirlərdən istifadə olunur. Misal, Black Afghani ola bilər, Santal ud ola bilər, Tom Ford Tabaka Vanil ola bilər, Tom Ford Black ud ola bilər. İnsanlar daha çox tünd ətirlərə qaçır. Çünki soyuq aylarda sitrus ətirlərin qalıcılıqları daha az olur. Sitrus ətirlər daha çox yay aylarında, yaz aylarında istifadə olunur. Daha çox qalıcılıq verən ətirlər. Ətir bədənin gizlənən nahiyələrinə, nəbz nahiyələrinə vurursa daha yaxşı olar. Misal, qulaq arxasına, saç arxasına nəbzə vurulan ətirlər daha çox qalır. Misal, kişilərdə qolun biləkdən yuxarı nahiyələrinə vurulan ətirlər daha çox yayılıcı olur. Çin nahiyələrindən daha çox yayılıcı olur ətirlər. Ətir nə qədər keyfiyyətdə olur olsun, nə qədər keyfiyyətsiz olur olsun, yəni insanların bədəninin bir götürümü var da, hərə bir şeyi qəbul edir. Elə dərilər var ki, ətiri dəridə qəbul eləmir. Paltara vurulmasında daha qalıcılığa görə paltara vurulur. Ətirlər bəzən hər bədəndə dəyişikliklər verdiyinə görə, flakondan ilədiyiniz iyi paltarda eyni iyi verdiyinə görə çox adam paltara vurur ətiri. Paltara vurmaq daha rahat olur, daha qalıcı olur. Misal, boyuna, ələ ətir vuranda yuyulur, təmizlənir, daha çox gedir. Amma yaxşı olar ki, paltara vurulsun.
ideoloji idmançılar olar. Əgər burnunuzun formasından narazısınızsa və nəfəs almaqla bağlı probleminiz varsa, bu sujet sizin üçündür. Buyurun, baxın. İnsan tənəffüs sisteminin başlanğıc üzvüdür. Onun fizioloji funksiyaları var. Burun fizioloji funksiyaları çox mürəkkəbdir. Belə ki, burun nəfəs aldığımız, nəfəs alma aktı zaman tənəffüs yolumuza girən hava tərkibinin dəyişmək şərti ilə, yəni havanın içərisində olan zərrəciklər, mikroorqanizmlər, mikroelementlər burun tərəfindən filtrasiya olunur. Burun zamanı, nəfəs alma zamanı daxil olan havanın temperaturası burun udlağa çatana qədər, ilkin yoldan keçənə qədər, bədən temperaturasına qədər hərarəti dəyişmiş olur. Belə ki, tənəffüs yoluna keçən hava artıq tam filtrasiya olunmuş, aşılanmış bir havadır. Yəni, ümumən desək, bir növ burun orqanizmin fizioloji kondisioneridir. Burun nəfəsi pozulmuş insanlar məcbur olaraq ağız tənəffüsünə keçdikləri üçün onlarda yanaşı ikincili xəstəliklərin əmələ gəlmə şansı çox böyükdür. Belə ki, bu tipli insanlarda xüsusən bronx və ağciyər sisteminin xroniki, kəskin, iltihablı xəstəliklərinə daha çox meyilli olur və bu insanlar bu xəstəliklərlə daha tez-tez yoluxurlar. Bu insanlarda normal yuxu zamanı normal istirahət məsələlərində pozuntular olur. Bu insanlar fiziki aktivlik zamanı, xüsusən fiziki işlər zamanı, idman hərəkətləri, idman zallarında fiziki baxımdan tam yetərsiz olurlar və qısa müddətdə yorulurlar. Mənim məşqlərdə ən çox zədə aldığım burun idi. Güləşmələrdə çox çətini çəkmişəm, yəni burunla nəfəs kəsilir, baş ağrısı, halsızlıq olur. Artıq 3 ildir ki, əməliyyat olmuşam burundan, dilqəm həkim edib. Şükür ondan sonra hər şey yaxşıdır burnumda, yəni nəfəsini almağım, məşqlərim, yəni məğlubiyyətlərim çox olub. Yəni Avropa çempion olmuşam, turnirdə beynəlxalq dərəcədə yer tutmuşam. Yəni, nəfəsim açılıb, yəni hər şey qaydasındadır. Uşaqlarda, yeniyetmələrdə burnun fizioloji funksiyalarının pozulmasını yaradan çox müxtəlif xəstəliklər qrupu vardır ki, bunlar mütləq zamanında müalicə olunmalı, burun tənəffüsü bərpa olunmalıdır. Əgər bu funksiyalar vaxtında bərpa olunmazsa, uşaqlarda üz quruluşunun inkişafında, alt və üst çənələrin inkişafında, normal dişləmənin pozulmasına qədər gətirib çıxarda biləcək inkişaf küsurları olacaqdır. Bu da gələcəkdə üz görüntüsünün, üz skeleturasının normal görünməməyinə və insanın növbəti sosial, psixoloji, fizioloji funksiyalarının pozulmasına qədər gətirib çıxardan bir vəziyyət yaradacaqdır. Gözəl burun, ilk əvvəl gözəl nəfəs alan burun və onun estetik gözəlliyi də yerində olan burun deməkdir. Estetik gözəlliyi yerində olan burun heç bir deformasiyası və üzün sefalometrik ölçülərinə uyğun, görüntüsünə uyğun bir burun insan zahirində, insan görünüşünün gözəl görünməyinə dəlalət edən mərkəz və ən başlıca bir orqandır. Ona görə, travmalardan sonra deformasiya olunmuş burun, öz gözəlliyini itirmiş burunlar yanaşı olaraq estetik əməliyyatla onun görüntüsünün bərpa olunmağı da mümkündür və vacibdir.
İndi idmanla məşğul olan hər kəs özünə çempion deyir. Çoxlu sayda qələbəsi olan reytingli idmançı Bəxtiyar belə bu haqda nə düşünür? Mən də bu idmanı ona görə seçmişəm, xoşuma gəlir. Həm yaxşı idmandır, biraz döyüşkənliyi var ona görə. Yəni, təkbətək idmanlarda çox fərqlidir. Yəni, o cüdoda elədir ki, ancaq güləşirsən, sambuda elədir güvənlə güləşirsən, boksda ancaq əldir. Amma burada kickboksda, məsəl üçün, həm əldir, həm ayaqdır. Amma buranın fərqi ondadır ki, həm yerdə də vurursan, göydə də vurursan. Bollywood sındırıcılar var, sındırıcı, boğucu fəndlər var. Yəni, fərqi ondadır. Böyük ürək tələb eləyir, həm də yaxşı məşq. Mən üçün əsul dünya çempionu elə özümə. Mən indi özüm döyüşsəm bosundan 2010, 2011, 2012, 2013, 2014 dünya Avropa çempionatını udmuşam. Pankaratəndən dünya çempionuyam 2008-ci. Sambodan 2010 Dünya Kubokun sahibi olmuşam. 84 kilogram çəki dərəcəsində mən özümə rəqib görmürəm. Mənə rəqiblərim bu şiliqada vuruşurlar. Yəni, bugünkü gündə çalışırıq ki, onları da. Dünya reytingində birdən 10-luqda olan idmançıları udmaqdır mənim fikrim. Mən bugünkü gündə ucuzluğum idmançı olub Ben Askren. O dünya reytingində birdə gedir. Yəni, heç məğlubiyyəti yoxdur o idmançının. Hətta o idmançı ilə heç bir idmançı vuruşmaq belə istəmir. Çünki bilir ki, ucuzacaq, onunla vuruşmaq istəmir. Yəni, hər bir idmançı ona cəsarət eləyib deyə bilmir ki, hə, döyüşürəm sənə. Məğlub olmaq yəni, ən pis istərdir. Yəni, onu mən heç bir həqiqət deyirəm ki, yəni, heç bir idmançıya arzu eləmirəm. Çünki elə bir şeydir ki, zədədən olur ki, mənim iki döyüşüm var, ikisində qavrqam sınır. Uzuram. Onu belə sözlə demək olmur ki, insan bütün əziyyətlər, bütün hər bir şey elə bir ki, məhv olur gedir də. Hər bir şeydə var. Adi bir qidada götürək, deyək ki, yaxşı qida var, pis qida var. Olur da, eyni şey olur, amma yaxşısı pisi var. Nə bilim, müğənninin deyək, telefonları deyək, kitayski telefon var, belə telefon var. Bu idmanda da belə şey var da, idmanda da var da yalancı dünya çempionu. Amma mən elə şeylərə fikir vermirəm, çünki artıq şeydir ki, bu filan kəs belədir, bəşim üçün. Yəni, mən ömür boyu elə şeyə fikir verməmişəm. Çünki peşəkar idmanla məşğul olanlar bilir ki, kim idmandadır, kim əziyyət çəkir, hamıdan gücləyəm, ya belə bir şey yoxdur. Hamıdan güclü necə ola bilərsən ki, sənin öz çəkin var, sən o çəkidə güclüsən. Zəkiyev İlhamın məsəl üçün, mən o, bilinki günə bilirsiniz də, o Paralimpiya güləşir. Onun görə əsr elə dünya çempionu deyirəm ki, o... Qaydasız döyüşlə məşğulub deyir ki, pisə bu elə küçədə də dalaşacaq, orada da dalaşacaq. Xeyr, biz elə deyilik. Çalışırıq ki, gücümüzü yəni, setkada görsədək, yəni, döyüşdə görsədək. Başqa da idmançı gərək sadə olsun, səmimi olsun, dost canlı olsun, ailə canlı olsun, birinci növbədə ailə canlı olsun. Əgər bugünkü gündə ailə canlı ola bilməsə, həyatı bu dostuna qarşı yaxşı ola bilməz. Kim ki, ailəsində bəşdir, o, demək, dostunda da bəlkə olacaq. Çünki hər şey ondan irəli gəlir. Mən belə düşünürəm. Əgər onlar gəlir ki, söhə danışır, demək, onlar idmançı deyil.
Demək onlar idmançı deyildi, deyibiz yalancı idmançılar onlar. İdmançı özün döşəkdə ringdə görsələr, setkada görsələr. Qaydasız döyüşdə qaydalar var. Əl barmaq gözə girmək olmaz, saçdan tutmaq olmaz. Qaydasız döyüşün özün belə qaydaları var. Quşaqdan aşağı vurmaq olmaz, boynun dalına vurmaq olmaz. Bunlar var. Qaydasız döyüşü də seçən varsa, onu sən mümkün deyilsin, deyəsən, gedib başqa idman nədir? Yəni, o gələcək, istər-istəməz gələcək. İdman həm sağlamlıqdır, həm gözəllikdir. Hər şeydə idman yaxşıdır, hər bir işdə idman yaxşıdır. Ona görə məsləhət görürəm ki, bütün nə qədər Azərbaycan övladı varsa, hamısı idmanla məşğul olsunlar. Deməz ki, sağlam dişə və gözəl təbəssümə sahib olmasın. Bəs, övladlarımızın və öz dişimizi necə qoruyaq? Bu haqda sizə dostum, doktor Zeynal məlumat verəcək. Dişlər insan həyatı üçün mühüm rol oynayır. Sağlam dişlər sağlam qidalanma deməkdir. Sağlam qidalanma isə sağlam həyat tərzidir. Eyni zamanda estetik görünüş üçün də önəmli rol oynayır ki, dişlər sağlam gülüş, gözəl estetika insanı özünə inamsızı yaradır ki, özünə inamlı insan da bir adım öndədir. Ağız boşluğunda müəyyən bakteriyalar vardır ki, bu bakteriyaların yaranması və çoxalması səbəbi düzgün fırçalamamadır. Çox və sərt fırçalanma da dişlərə zərər verir. Yəni, dişə düzgün qulluq qaydası, gündə 2 dəfə fırçalama və düzgün fırçalama və gündə 1 dəfə diş sapından istifadə etməkdən ibarətdir. Bunlar olmadıqda diş daşı, diş ərti, diş əti xəstəlikləri, mikroblar, bakteriyalar ağız boşluğunda çoxalır ki, və bu da karisin yaranma səbəblərindən biridir və dişlər itirilməyə doğru gedir. Valideynlər uşaq yaşlarından uşaqlara daha çox kalsiyumlu qidalar verməlidirlər və ilk yaşlarından kalsiyum analizləri alınmalıdır. Kalsiyum nəzarət altında saxlanılmalıdır ki, kalsiyum dişlər üçün, sağlam dişlərin həyatında kalsiyum ən böyük rol oynar. Qazlı içkilər dişlərimizə zərərlidir. Qəlyan, siqaret və bunun kimi zərərli vərdişlər də ilk öncə dişlərimizə zərər verir. Mən valideynlərə tövsiyə etmək istəyərdim ki, uşaq yaşlarından uşaqlara diş sevgisi, dişlərə qulluq sevgisi öyrətsinlər. Yəni, yeni yetmə dövründən dişlərə qulluq etməyə başlayırlar ki, bu da valideynlərin səhvidir. Əgər uşaq yaşlarından dişlərə qulluq olunsa, gündə 2 dəfə dişlər fırçalansa, düzgün diş fırçası və düzgün diş pastasından istifadə olunsa, uzun ömürlü sağlam dişlərə sahib olmaq olar. Çəkilişdə göstərdiyi köməyə görə və bu gözəl şəraiti bizə yaratdığına görə Bakı Əyləncə Mərkəzinin nəzdində yerləşən Green Garden 145 çay evinə dostumuz Kənana minnətdaram. Saç düzümümə görə isə Azadlıq Prospekti 117-də yerləşən Delikus kişi salonuna usta təkiyə təşəkkürümü bildirirəm. Çalışdıq ki, klubumuz bu həftədə fərqli, rəngarəng və maarifləndirici olsun. Bu soyuq havalarda özünüzə yaxşı baxın, gələn həftə görüşənə dək. Hələlik. Başlayaq. Başlayaq. Dəqiq başlayaq. Səssiz getdik. Dəqiq, sakitlikdir. Çıx sözə danış. Salam. Aleyküm salam. Bernard Shaw-nun belə bir fikri vardı. Uşaqlar qadın kimidirlər. Nə? Kişilər, kişilər nədir? Artıq o bizim ailəmizin dostudur. Söhbət deməyəcəm kimdən gedir. Yaxın, yaxın, çıxdıq.
Söhbət peşkar həkim, söhbət sözünü deyim. Biz kişilər bu qadınları başa düşmək üçün gərək 1941-ci ildən deyirdi, bu da etinlə. Deyim. Sən bu ağır söhbət də, yəni qadın ki söhbət ağır söhbətdən yürüyür. Demirəm. Qoy bir 5 dəqiqə dincəlim sonra getdik. Nətər idi yadım? Hə. Müşfiq gəldi. Gəl bura Müşfiq, gəl bura. Hə bura gəl. Səsküy var. Kənan çıxın çölə xahiş edirəm, söhbət söhbət. Bibimə salam deyirəm. Xalama, bibimə daim hamısı. Necədir? Yaxşıdır. Da anamcan. Çox.